Верлишин спонсорлары. Русский вкус. Аф Яшайш комплексы. Кызыл Куй лимонатлары. Libro тойуклары. Bu da bizim doğma Bakımızdan 205 kilometre aralıda yerleşen, bütün ölkəni şəkərlə təmin edən İmişli. Qəhrəmanlarımız Şəmi və Şöşü hansısa razborka və ya pul söhbətinə görə deyil, yeni bir iş üçün buralara ayaq bastılar. Kaldığını bilirdim. Heh. Ama bu gün sen pet atı vurdun. Ha, buna da üçümüz dülçümü gelirdik de. Heh. Yığmışsan bir kamaz maşını, biri öskürür, biri askırır, biri ne bileyim pis bir şeyler eyleyim. Ben koza çiçeğim, aksakal çiçeğim, gelmişim o oyun içinde. Lazım değil mi herhalde? Neçe kişi sana aksakal, bak yoluna giydirsen. Gördün yerde 10 manat. Götürüp onu kaşmakıma koymayasın ha. Götürürüm. Ha ben de yolla gelirim kliyetti de. Biri 10 manattan görürüm düzülüp. Götürdüm ben ne diyeyim. Hani o bir şey. Hani baştan kalan. Onu salmışam bagaja diye. Yazık burada kalın. Aa felaket. Ben neşe demişsin ki. İmişliğe gelmişim. Ben bana neşe demişsin İmişliğe gelmişim. Kater geldim. Eşte sen. Böyle rahat geldim. Bu arkada oturmuştum arkada. Eşte sen. Arkada oturmuştum. Asakka. Bu adam nüreğe sıkıllak. Arkada otursan min cürüyü gelir. Min cürüyü çinmeyen adamlar var. Rahat ele geldim. Eşte sen şöşür. Kaydanda da, kaydanda da. Ben arkada geleceğim. Ola bilsin üreğim zat sıkılsın, kışkırım ki şöşü beni çıkar, şöşü beni çıkar, çıkartmayasan ha. Bilirsen ya, birden diyelim şöşü üreğim sıkıldı, risk tutormuzu veresen başım değer dangalada ölerim. Sen bizi gözlüyor. Sen bizi gözlüyor diyelim, efendim başta iş var. Hızlı yığışlı, pırat ağıllıyor. İmişli de başkadırdı, hayat ağıllıyor. Özlü yığışlı, pırat ağıllıyor. İmişli de başkadırdı, hayat ağıllıyor. He, öyle dünenden bakıram bu şeyin kliplerine. Akarsız böyle teze bir müğenni var he, Justin Bieber'di ne bileyim. He, bu ay YouTube'da ne bileyim he, neçin milyonlarına bakış uzadı. Eşdirsən, sən ona bir dənə denən ki, yaxınlaş. Denə Şəmi müəllim var, bəs biraz təriflə elə, hə. Denə bəs sənin konsertini eləmək istəyir, şeylə, imişdi də. Belə bir imkan var, yoxdur. Neçə? Bu nə qiymətdir, bu bal oğlandır, bu səyyatdır, bu manaqdır, bu nə qiymətdir, hə? Yox. Özü də Azərbaycan dilində mahnı bilir. Hə, temboli, lazımdır bu, tamam. Şəmməli, Şəmməl ola, Şəmməl, sən hələ kimi yatamamışam ki, çeydən. Ne o taxta bütün açıq oğlunun kişisi ona gedmədi. Orada şəhərə çəkdirdi yaxın. Bir dənə o şəkildə bax, sən hələ kimi buna baxıb. Ağlamışam, ağlamaqdırma Şəmməl. Hələ, bu yadmadan Instagramda qoymuşdum. Yox Şəmməl, şəkildə bax, nə göz sonra, inciyirəm Şəmməl sən, inciyirəm. Çök düşürsünüz. Şəmməl, sizə arıqlamaq lazım. Hə? Balıq əvvəllər qasırdıq, gedirdik idmana, hə? Arıqlıyırdınız. Əzərə oyan buyan. Bu yev içməklər imkan verir ki, bir gün orada, bir gün burada. Hə, nə deyirsən, kamar. Yenə də forma lazım. Forma lazım. Oy, şöşü. Sağ ol, hoş gördük. Ne var, ne yok. Sağ ol. Ne olur zəng-zəngində. Bu bu deyil. Ama diyem. Sen benim Moskva'da kartımın içindeki pulu bütün kutu alırsan, pusat ağzının üstüne bir tane koyacağım çırpın. Şöşü. Zeynep o. Ana kartıma giyiz adamı. Çay getir, çay getir. Kartdan başım sıkı, biz iskaz olur. He, ne olur, ne var ne yok, tanış görürüm. Sağlık, salamatçılık. Ay aksakal, ne dersin? Ha, yorulmuş abi, yorulmuş. Sen hesapladın burada, diye sava yanlış yazdı. Diye sava yanlış yazdı. Kalkülatorla yanlış hesap. Ay şöşü. Ne yakşı, geldi, saftız beni burada. He, sen gelmiştin ki, bes kohum ekle beni yığ. Gelmişliğe iş var. Biz de gelmişiz. Ben zengelmişim sana.
He, sen zengi eləmsən də, bu deyil nömrə. Hələ salıb, sən əbizi. Əbi deyil. He, indi yazmaq. O maskadan sonra o hansı qədə mən o başım o turbadadır, nə bilim. Mən idim, mən idim. Doluydu, burada sürtdü, təpəmə. Yaddaşımız adımı itirmişəm ki, mən. Üz istəyirəm, üz istəyirəm, Şəmmən. Bu rəhbərlər o qozmoz hamısı gələcək indir. Bir də Şəmmən, qurban ol. Xahiş edirəm, hissləmiyor. Şəmmən, hissləmiyor, xəstəsiz. Şəmmən mənim xəstədir. Şəmmən, qrijası var, qrijası. O qrija birdən. Şişdi, bum, partladı. O partlamaya. Çünki məsuliyyəti boynuna götürəcək. Sən, yoxsa sən, hər həli. Mən keçir danışırsan, cəhənnəm olaya burada. Yox, sən götürəcəksən, hə? Mən götürərəm, hə? Git, sən də bilsən qrija nədir? Şəhmən, istəmə, qurban olsun. Şəhmən, sənin qrija var da ya. Hədi, olurdan arada çıxmaq. Bizə də çay gətir, hə? Al, baba, maşin, bizi nəyə çağırmışsan konkret bilək. Əgər söhbət o söhbətdən dövsə, sərf eləmişsən, spiskanı atım, çıxım deyəm. Hə, işdirsən, sən doğrudan bu qrija-mirija var, yoxsa... Hədi, yaxşıdır, qrija var. Şəhməli, Şəhməli, dərmanımızın vaxtıdır, mır-mırkin dərmanı var, ax, onu atın. Bir də Şəhməm, bayağıdan düşədən baxıram, maşınımız deyəməyib belə. Bir dənə milçəy göydən uça-uça gəldi, biz düşdü kapıda, öldü, ləkə qanzar. Şəhməm, maşını açığa verin, gen moyqəyə düzdüm. Yaxşına səhər izlərmişdüm bunu, gen! Sifətini görmüşdüm, bunu bu sifət. Ay, burda nə olsa, pulza da biz. İşləyirdən, yanında işləyirdən. Katibə liməyirdən burda. Hə, dostlar, qohumlar, canlar, ciyərlər. Can. Şəmi ucu xod gedir burda. Şəmi burda konsertlər təşkil edir. Şəmi burda reklamlar çəkir. Ondan sonra... Deyim sizə. Hə, kliplər çəkir. Böyük-böyük işlər görür. Yəni, production nə deməkdir? Produksiyon. Yəni, produktiv işlər. Bizi nə çağırdı? Konkret biləkçi söhbət nədir? Bax, indi gələcək planlar çoxdur. Amma birinci istəyirəm ki, yavaş-yavaş başlayaq da. Rafet El Roman'ın konsertini təşkil edirəm İmişlidə. Rafet El Roman o şey deyil, o... Rafet El Roman o şey, Ebru Gündeş'in yanındaki gədə döyür. Müğənnidir bu. Başka şeydi o, başka müğənnidir. Ebru Gündeş ne? O Serdar Ortaz'ı hemşe ben dəyişik sallam, ona göre eləmək. Ben bir dediğim şaxta olacağım bunlar üzerinden. Başka danışma, sen danışma. Ona kadar olsun. Ona kulak asma. Yaxşı, kalacak. Ona kulak asma. Görün Şen Məllim ne deyir? Gedek həlleriye pul kazanak. He, ona göre de Rafet El Roman'ın burada sevenleri çoxdur. Millet, kırgın ne buradaki Rafet. Ona göre de şoşur. Bax, gedirsiniz İmişlidə, bax, şəkər zavodundan tutmuş, da broilerlərə kimi. Gəlirsiniz, bir-bir şirkətlərdən sponsorluq üçün təklif verirsiniz ki, gəlin sponsorum. Sağırsan şöyə, şirin dillə. Bir var da, sən də var da biraz basıb bağlayırsan, birini üstə beşini. Var, yox, çoxdur, ona bak. Yəni, o söhbətlərinlə qılıqlayırsan yavaş-yavaş, pul alırsan, birinə 3 min, 5 min, 10 min, hay-huy. 100 min, 150 min gətirin qoyun stolun üstünə, deyin ki, Şəmi, füsyo qatıb, biz hazırıq, gedək işimizi görək. Yox. Mən razı görəm. İçiniz, bəbələr, pulu yığdınız, birləşdiniz, axsaqqalı neyini atış gələk, neyini yapsan, pul verməyəcəksiniz. Axsaqqal yenə qalacaq, aç. Siz yeyib çatsınız. Axsaqqal, əldə olunan gəlir, qardaşçasına bölünür. Qardaşçasına nədir də? Mən bilim də. 90 oladı, 70-90 oladı. Elə qardaşçasına olur. Sən bilmirsən, Şən müəllimlə biz həmişə qardaş kimi 50-50-yə bölmüşük. Bəli, düz deyir. 50% Şəminin, 50% də 4 nəfər arasında bölürsün. Mən razıyım. Şöşür, buyur. Uğurlar, gelin. Hamız uğurlar. Sən Ramcan həqqi rafət gələcək. Hədi. Şirin. Çay vermeyəcəyik. Gəl, görüb belimi oxala biraz. Şəhmən Natib mənim zəngir eləmişdi. Belimi oxala. Dedi ki, o varlələri qoymuşam balonla. Dedim, özüm götürsəm Şəhmən müəllim yoxdur. Xaricdə qoymuşam. Yaxşı. Meyvə doğratdır, gətir bura. Meyvə. Meyvə. Yaxşı. Yaxşı. Bağlamadı belə. Hədi, yaxşı. Özü yığışdı, brat ağıllıyor. İmişlidə başqa cürdü, həyat ağıllıyor. Özü yığışdı, brat ağıllıyor. İmişlidə başqa cürdü, həyat ağıllıyor. Kömək eləyim, maqsat yox. Hə, bax, bu da şəkər zavodu. Hə, Murad, dənə şəkər zavodu. Hə, qurban, mən səni, bax, belə olandan çox istəyirəm. Sən mənim çiğnimə uşaq vaxtı tiş eləmişsən. Səni mən çox istəyirəm. Bir dənə danışma. Bə mən nəşə demirsən ki, sən mənim uşaqlıqdan olmuşsan. Sən yaxşı adamsan, yaxşı insansan, hamı səni çox istəyirik. Gəlmişik buradan. Bu şəkər zavodundan bir balaca pul götürək də pul qazanaq. Sən də açsan, mən də acam, o da açdı. Bir balaca yemək yeyək, pulumuz olsun.
Bak ora getdik. Bak o birisi yerdəki kimi danışma. Danışıb zibil eləyirsən. Sən sakit dur. Qıraqdan bax Aqsaqqal əmi ilə köşəmiz söhbət edir. Yaxşı? Heç də deməyim. Heç də demə. Yaxşı. Sən nə deyirsən? Bəmə nə şədirsən? Əli məsələsi. Danışma nə? O başımı aşağı eləyim. Sakit. Gül kimi danışmıştım, hazır eləmişdim sponsoru, geldi zibil koydu. İşin yoktu, şaşırsın. İşin yoktu, da cizdi, tıfaydı. Ben sana dedim, başa getirmeye yolu bırak. Teze lazılaştırmıştım, başını bir saattir pişirin, bir saattir pişirin. Elama. Kaydı piyesi, buranı maniyesi yaparsın. Bakma, tıpoy. İşin yok. Ben neşe demirsiniz, değil mi? Sana dedim, danışma. İşin yoktu. Görmürsen, görmürsen manedi. Ben neşe demirsiniz ki, o buran müdürdü, ben adam bilim. Ben neşe demirsiniz. Beni öldürecek. Çek oturacağım. Ah, sakal olmasaydı. Bence gider şeker zavod danış. Şaşırdı şaşır, şəmidi şəmid. Fəlakət fəlakət edir sizə hər kəs diqqət edir. Kim baxırsa ləzzət edir. Şaşırdı şaşır, şəmidi şəmid. Şaşırdı şaşır, şəmidi şəmid. Baxan adama ləzzət edir. Şaşırdı şaşır, şaşırdı şaşır, şəmidi şəmid. Cücələrin nə tər reklam elədiyinizi mən bilirəm. Yaxşı reklam. Aa, cücələri bilirsən necə reklam elədiyiniz? Bax, Rafət çıxır səhniyə. Camahat doludur. Rafətin sinəsindəki köynəkdə sizin bu toyuqların ən simpatistisinin şəkili. Rafət birinci mahnını oxudu. Birinci mahnını oxuyub qutaran kimi fəlakəti çağırırıq, dən tökür dalda. Bəli. Cücələr çıxırlar sırayla. Dananananana. Başlayırlar dənləməyə. Bu işə zatadır reklamdır. İkinci mahnını ki oxuyur, ortasında gəlir oxuya oxuya gitara çalan yanına qril qoyur, qril aparatı. Fırlanır, töyük orada belə qırmızı, belə ponçu monçu töyük fırlanır. Qril aparatına yaxınlaşır, oxuya oxuya budu belə qırır, yiyir, deyir, paf, bəh, bəh, nə qəşək olur. Rəmo, saxlasın, gəl. Hə, nə qarısın, nə gizlik danışırsan. Uşaqlığı da yıxılır, xaşıqda oturanda başı dəyib, hə, qohumdur. Reklam, reklam, reklam. Bundan qutarmır. Tamaşaçılara da indi narazı tamaşaçılar olur da heç nə bayanmayan. Onlara sizin proyleri yumurtalarından verəcək. Pis mahnı oldu, yumurtanın sırpır Rafetin tapasına. Yumurtası sallanır, belə o dilxor olur ki, mən oxumuram, oxumuyorum. O sarının reklamı olacaq. Elə şeylər olacaq. Üzünüzə tərifləmək olmasın, bu xəstə toyusun. Xəst danışırıq. Xəstə bizim bu uşaqda fikir vermə. Eşdirsən, müəllim. İndi sən müəllim deyirəm. Bu demək deyil, ha, sən mənim müəllimimsən, yoxsa bədən tərbiyə müəllimimsən, sinif yoldaşımsan. Müəllim deyirəm, yaşda böyüksən, mən beynimi xarab eləmə. O, Rafet Roma, bizim tanışdır, dostu, qohumdur. Ona deyəcəyi, axırda, konsertin axırında bu toyuqları parodiya zad eləyəcək. Həm parodiya zad eləyəcək. Siz danışma, gözəl Aqsaqqal kişilə söhbət edin. Aqsaqqal, boş verə, uşaqdır. Özüm elə deyirəm ki, sponsor olsun. İşləyirsən. Beşsən, müəllim. Orada Rafet Roma'na tapçırmışam. Konsertin axırında xoruzla orada döyüş zad eləyəcəklər. Maraqlı döyüşlər var yoxdur, maraqlı döyüşlər. Bilirsiniz deyəcək, yəni bu toyuqların neyi var reklam eləyəcəyik. Bu xəstə toyuqlar deyirsən. Qoy bir sualda qalıb, onu da verin, məlif. Sən maddəyə görüm, birinci toyuq yaranıb, yoxsa yumurta yaranıb? Alimlər bilmir onun cavabını, Aqsaqqal verdiyin sualı. Aqsaqqala. Saymıram, düz olaq. Yəni, hamısıdır da. Danışdığınız kimi, necə lazımdır, reklam eləyəcək, narahat olma. Öpürəm, sağ ol. Bir daha sual edin, sən Pribalçikada askerlikdə olmalısın. Siz danışmalısın.
3728, 3729, 3... Ana, mən bu sayı içində başa düşürəm. Mən işləmirəm, Şəmin. Nə olur? Ucəyə, mən ucəyə dözəmirəm. Nə olur? Düz 12 saat mən burada, bir sən ləzzət çəkirəm. Barmaqlarım yaralıb, da benim qalxır düşür, qalxır düşür. Mən ne edeyim, kürəyimə bağlı, göm. Hə, burada nə var ki, kalbasa seyxiddə, 2 gün gül var, iş vermişik, işdə də çörək pulunu qazan. Əziyyət çəkirəm, siz nə bilirsiniz mən burada, bir sən ləzzətdən çəkirəm. Bir dənə mənə kömək etsin, nə olar, bir dənə... Hə, bu seyxiddə şikayət elədin, gətirdik səni bura, indi burada da şikayət edin. Bax, işləmirəm, tək başda mən işləmirəm, çoşum. Şəmin, mən yazıram, qurban olsun. Hə, nə istəyirsin? Bir dənə kömək etsin. Lap belə deyim, qız da olsa olar. Qız, ha? Dur işte, bir dənə sarışın. Hə, şöşür, bunun məsələsini həll elə. Bir dənə köməkçi ver, burada girəyləməsin, danışmasın. Həll elə. Hə, sənə köməkçi lazımdır. Gətir, uyanma bir dənə. Ha, cəmrə görürüm. Hə, cəmrə görürüm. Hə, bugündən sonra buna kömək eləsin, bu səhvdə ikimiz sahib tutarsın. Bugündən buna kömək eləyəcəm. Eşsən, gəl oraları yığışdır. Sonra öbür səhvi yumaq lazımdır, o yeri fotoğraf yumaq lazımdır. Ara, bu gecə də tapdım. Verilişin sponsoru, Ruski Vkus. Hə, şöşür. Hə, gəldin. Hə, nətər olacaq? 10.250 sayarsan. Eşdirsən, Şəmin, mən gedirəm, mən bir də sabah saat 4-də olacam burada. Nə gedirəm, mənə danışsan? Dağıstana gedirəm. Hə, nə Dağıstan, işlər töklüb qalıb burada, Dağıstan nədə? Hə, dünən toyda oturmuşdum, Dağıstanlı uşaqlardan yiyib içirdim. Hə. Stolun üstü bütün bizim limonatlardan idi. Bir içdi, bəh, nə qəşək limonatda bu. Nə söz verim sənə? Mən də işgili idim, dedim, bir kamaz mənlikdir. İndi zəng eləyib ki, bir sadə limonatı çatdırmasan özündən. Demişəm, içmir, bu yenə bu dilinin bəlasına düşüb. Danışma da, içdin danışma, içdin danışma. Sabah gələcək. İşlər tökülüb qalıb, nə Dağıstan, bu nə danışır, bəh, dədəvvay. Verilişin sponsoru, Qızıl Quyu Limonatları. Qaqaşım içdi bizim diyardı, bizi məndə verdi. Bizim tərəfdə delavoy qaqaşlar nə qədərdi. İmişdi oğlanları ilə söhbət edənlər bilir. Tanıyanlar bilir imişdi, kriminalı şəhərdi. Özmü yığışdı, brat ağıllı yox. İmişli də başqa cürdü, həyat ağıllı yox. Sən mənə demirsən, mən də sənə deyirəm, sənə deyirəm. Bir, iki, üç, qurban olum danışma. Sən mənə nəşə demirsən. Qoy onu cibirə, danışma. Dur yanımızda. Ağlında yaxşı şeylər fikirləş. Danışmıram hansıdır, danışmıram hansıdır, başı aşağı eləyib sakit durursan. Bax, belə, bax, ağız açılmır. Bax, nəfəsi, hop, elə dur, yaxşı. Qazan şeylər fikirləş. Yaxşı şeylər fikirləş. Fikirləşdi, nə eləyim ki, danışmayayım. Yaxşı. Alo, salam, Mələk müəllim. Gəlmişik, buradayıq. Hə, hə. Hə, elə araq butulkalarının yanında seyx. İkinci araqın yanında. Hə, oldu, oldu. Məllim gəlir, bax, qurban olun fəlakət. Onun yanında bizi... Bir dənə. Salam Mələk. Salam Mələk. Hoş gördük. Şöşü, aqsaqqal, fəlakət. Salam Məllim, salam. Bizim nümayəndələrdir. Salam Məllim, salam. Məllim deyirəm, xətrimə dəyməsin, ha. Ərk eləyib deyirəm, ərk eləyib deyirəm. Məllim deyirəm, xətrimə dəyməsin, ha. Gördüm, qalstuk taxıbsan, ona görə Məllim deyirəm. Yox, sağa hardan Məllim deyirəm. Üzr istəyirəm, o telefonda sizə demişdim ki, bəs bilirsiniz də, konsert keçiririk. He, he, he. Bax, İmişlidə Rafətin bir dənə konserti olacaq. Da belə, konsert heç yerdə yoxdur. Biz qərarı aldıq ki, bəs sizin bu konservləşdirilmiş Sox və bu istixal iftar zavodunuz bizim sponsorumuz olsun. Bəli, sizə çox gözəl şərtlər təklif edirik. Sizin araqlardan rafet içəcək, piyan olacaq. Öz pis mahnılarını yaxşı mahnılar kimi oxuyacaq. Piyan olacaq. Heç narahat olma. Reklam nəyi var? Bax, təsəvvür elə birinci mahnını oxuyur. Qızlar əlində padnos. Sizin arağın butulkası rumkalar. Rafət mikrofonla gəldiyi yerdə qızlar gəlir belənsinə və Rafət reski oradan arağı götürür mahnı oxuya. 50 vurur mahnını oxuyur. 50 vurur mahnını oxuyur. Eşdirsən, müəllim.
Müəllim deyirəm, sən canı incimə ha. Bax, mənə dedilər ki, sən danışma, ona görə mən sənə heç nə deyə bilmirəm, yaxşı? Ona görə heç nə deyə bilmirəm. Yalan deyir. Mənə dedilər ki, sən nəşə danışırsan. Reklam nə vaxt olacaq? Məllim. Konsertdə də elə bir konsert gəlsin, Rafet oxusun, reklamını eləsin. Plakatlar çıxartdırmışıq lazerli printerlə. Fili de plakatlardı. Denen Rafet El Roman'a dolaşacak. Ben deyirəm de bir deyirəm. Rafet El Roman'ın şəkili, tiride şəkildə. Kağızı yapıştıracaq divara. Divarın yanına da indi bir 6 kletka bize bu reklam üçün araqdan verirsiniz. Evet. Arağın butulkasını da reklam üçün. Denen sizin toyuqlarınızı adı da verəcəyik. Tane orada toyuqlarınızı adı göstərəcəyik. Yani arağın neyi var reklam olacaq. 6 gün 7 gecə konsert olacaq. Razısınız? Təşəkkür edirik. Bax, bir də Rafet demişdi ki, bu araqlardan bir kletka ona pay elə bilmarsan. Pay, ola. Zarafat eləyin, zarafat yaxsak. Zarafat eləyin. Zarafat eləmir. Elə beytdən də verin. Gedək biz ofistə o məsələnin kontraktını. O kletkadan da bir bağlanır. Narahat olmayın, özümüz sayacıyıq. Narahat olmayın. Şu, necə lazımdır reklam olacaq. Çox sağ olun. Allah sizə dəyməsin. Eşli sən, bayağı məllim sözümə görə incimədim mən. Yox. Aparın, aparın, oyda aparın. Gəl, gəl. Oyda aparın, oyda danışdım vağzalla. Rafet El Roman qatardan gəlir. Vsyo, sponsorluğunu vağzal edir. Sən nə kris adamsan ha? Niyə? 8 manatlıdan verərdin, gətirərdin. Biletin qiyməti nədir ki, onu da barter eləyirsən. Axsaqqal, görürsən sənin başın biznesdən çıxmır. Niyə? Bana 8 manat biletə. Bu Rafet gəldi, bu avtobusla aparmaq var Mədəniyyət Sarayına. Bir 20 köpüyü avtobusa verdi. Onun çayı, onun döneri, ne bileyim bir tane indi nesek bakmış makmış istedi. Bunu üst üste yığanda bir 50-60 maat eləyir. Bak görürsen pulun qədrini bilmək lazımdır. Bir tane üzül üstüne bağışlar. Asak kalma gelin. Bu iki... Rafet El Roman o evvel arvad idi sonra kişi oldu. Hiç Bülent Ersoy'du. Asak kalma gelin bunu götürmeyek de. Dedim sen bunu götürmeyek. O seni şeyle karıştırdım. O Bülent Ersoy'la karıştırdım. Bülent fikrimi yayındırma. Kulak as. Gerek onda hele daha belədirsen. Sağ binada su tutsun, ev tutak hele orada kalsın Rafet. Niyə tuturuq ha kişi? Sən dedim, bax, rastxot eləməyək də. Danışmışam, burada Olimpiya kompleksi var. İdmançılar gəlib, ştangistlər. Onlardan bir otaqda yatacaq. Kravatdan zaten qıtlayıb gülərlər də, səhərə kimi güldürür onlarda. Bizim idmançılar çırpar onu, yazıq da. Yox, yox, tapçılardan çırpasınlar. Dava gedək, həm bizi gözləyir, gəl. Suvayı vurun, həmişə siz onsuz da odumsuz. Qərəli olur sizdə həmişə. Bilyardın özünə məxsus taktikaları var. Şirin, qədim Yunan filosofu Mazgara Tumpos deyir ki... Mazgara Tumpos? Ay, sağ ol. O deyir ki, Şəbrapoza minkara ışpura tunto liflakas propona. Yəni ki, bilyard oynayarkən rəqibinin gözünün içinə bax. Çox gözəl taktik. Minkara Tumpos? Şəmmə, bayaqdan bir şey fikir verəm. Mənim, siz o qədər gözəl insansınız ki, o qədər gözəl müdürsünüz ki, öz işçinizdən bilyard oynayırsınız. Bu səmimiyyətdir. Şəmməli, mən bilyard oynaya bilmirdim ki, 14-15 yaşında o mığmığa Rafi var, mığmığa Rafi idi, Luz Rafi bir halidir, o mənə öyrədim. Bir də Şəmməli, bayaqdan arzu deyim, nə deyim, bu daşı sizə saxlamışam, bir də hansı daşı? Çücoy, Şəmməli, hələ ehtiyac yoxdur. Ehtiyac yoxdur, yox. Bu daş özü hiss edir ki, siz onu ora salmaq üçün, bu öz gəyib, öz ayaqla gəyib yürüdür. Yaxşıdır bana, yaxşı görək. Sağ olay, Şəmməli, ayaqdan çıxıyorum. Get, mənim iş görüşüm var, get otur. Heç sən, tapçım, neyə tapdım? Hə, sponsordur. Hə, sponsordur, iş istəyəmədin, sponsordur. Heyrə gətirir, hadi. Sponsordur, ana dostum, özüm elə gətirir. Mədək, salam eləyəcəm, bir yaxındır bir söhbət edin. Əral dur, əmrət, beynimi xarab eləmək. Özüm elə gətirdim ki, gözüm qorxudum, qara başa, işin gözüm qorxudum. Qardaş, siz hansı şirkətsiz, hansı holdingsiz? Əmrət, sakin dur, gör, özüm danışacağım. Heç sən, bu sponsordur, bunu gətirmişəm ki, bizim konsertə o Ebru Gündeş gətmirik, Ebru Gündeş. Ay, Ebru Gündeş nədir, Rafet El Roman? Əgər eladları oxşuyur, deyir, bu Gündeş Rafet El Roman, ikisi də Türk dənədə. Onun konsertində sponsor olacaq bu sponsor. Ay, hədir, bu nədir bu, nə şirkətdir bu, holdingdir, nədir? Şirkət deyəndə ki, bu qəbirdaşlarına baxır da, qəbirdaşlarına. Bakıda, elə bil ki, bunu Bakıda
tanıyırdı da, götürüp gelmemiş diye. Demeli bu ağ mermerdi, qara granitdi. Hamısından baş sponsor olacak. Demişim, orada bonus kimi de elə bir Rafet'in konsertidir. Rafet'in konsertidir. Hə, Rafet'in şəklini vurduracaq üstünə. Onu səvvəl axı Rafet öləcək dənə. Sən gitsin, bakı xarabdın nədir? Nəşə, nəşə, nəşə. Sən demişim, get düzəməli sponsor ta. Başlaş nədir? Düzəməli sponsor oxşamır. Hala gel, gel çıx get buradan. Hə, sana dedim düzəməli sponsor oxşamırsan. Götür şu kafanı mənə. Bu gizli nədir, bakı xarabdın, gədəni. Beş, altı, yedi, sekiz, dokuz, on. Bilmeyim. Min, ala. 3000 de burada. Vay, bunu da sağ ol, Eyvaz'ın dönerhanasından aldım. Güveci təşkilatı dəstək. Yalan lan. Sağ olsun sənə. Dedim, Rafet çıxanda çörəkdə döner yiyəcək. Ha, Rafet çörəkdə döner yiyəcək. Ben dedim. Halaldır. Ya, görürsən işleyəndə işleyirik. Kazanırız. Ne kadar pul var orada? Bir 100 minə yakın yığmışıq. 100 min. Patlatmışıq. Tüm sponsorsuzluğum, sponsorsuzluğum. Şaşır. Sana bir söz deyim. Ben buyur aksak. Kırak adam da öyle. Neçə ildir sen başımı oynatsan, ben senin başını oynatsıram. O 100 min balaca pul dön. Hə. Bu Şəmi, o birisi, o nədir o gizin adı? Fəli. O, Fəli, məli, o birisi Peslabaş. Şirin. Ama, hə, hamısı oturublar, evdə istirahat edirlər. Şəmi indi qoşulduqdan yer, pul təlində televizora baxır. Biz düşmüşük, küçələrə pul qazanır. Bu. Düzdür. Hə, hə, indi o puldan da bizə nə qalacaq, nə qalmayacaq, heç aydın deyil. Fakta elimizdə 150 min pulumuz var. Başaq aeroporta, oradan da Belarusiya, Moskvada qızlarla tanış olmuşam. Olanı da tökək, atıla. Yeyə, isəy. Ha, aksaqqa, sən məni deyəsən kimdənsə səhv salmışsan ha? Məni yolundan çıxartmaq istəyirsən sən? Ha, yox. Sən mənə düz başa düşmədin. Mən yoxlamaq istəyirəm, görüm sən içində o maşenliklik var ya yoxdur. Aksaqqa, bura bax. Maşenlikin yekəsi sənin elə özünsən. Ayıb olsun. Ha. Mən sənə gedib donarxanadan pul gətirmişəm ha. Ha, maşenlik. Mənə maşenlik. Ha, gedib donarxananda dolamısan. Birdən sanaq çıxdı qabağıma dedi ki, hanı Rafet Alorman? Bu boyda dönər hazırlamışdım. İki dənə dönər də alıb qaytararsan ki, yemədi. İçindən tüy çıxıb. Yalanla da yalanla. Eşdirsən, davay gedək məsələni həll eləyək. Bəlkə aeroport. Ha, yox, ey, aksaq. Ha, zarafat elə, o sən qədər. Sən Kazuriska maşinikin böyüyü sən, ha. Zarafat elə. Gedək. Amma o aeroport söhbəti fikirək, valla. Şəmməm, deyirəm hamamı yandırmışam, belə çiməsiniz. Ha, da akşam qoy bu işləri atlayıram, hamısını məsələləri həll eləyək, yoluna qoyaq, ondan sonra akşam çıxayım. Şəmməm, masaj edeyim. Biraz yüngül var elə vermə. Öz bir soyuğa verirsən Şəmməm, sonra mən altından çəkirəm. Yana, bu dərman attınız. Atmışam, atmışam. Bak, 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 bak. Sən əllərində nələr var imiş, hə? Atın çimərdin, otdan belə bir bravo belə bədə Qoy bu petlə baş getsin, eşidəcək. Elə bir pulu verir, sən saxlayırsan da, pul səndə qalsın. Amma hara fırlatsan, sənə etibar yoxdur, sən maşinliksən. Yəni, mən tanıyıram da, ehtiyac yoxdur. Hazırda söz danışmışıq, hə, bu, olmaq üçün. Şəmi, bax, qulaq as. O puldan məndən xəbərsiz. Pulun üstündən götürən adam, görüm, elə bir xəstəliyə tutulsun ki, yollarda qalsın. İran, Bakı, İran, Bakı, İran, Bakı gedib gəlsin, sağlanmasın. O qədər İrana getsin ki, Azərbaycanca uji İran ləhcəsi ilə danışsın. Bu nə qarğış da, aksaq qal. Mən dedim də, mən demirəm, ey siz yəsən, yəsən, hansı ki sizə düşür, ha, siz eləyə bilərsiniz. Amma sizə demirəm, deyirəm o pulu götürəm. Ayıb olsun. Pulu üstdən götürüb verəcəm. Mən rahat olum, mən rahat olum ki, İran, Bakı uji işlər gedir. Hə, yaxşı etmişsin, fəlakədanım. Bu fəlakət öldürür bey bizi. Hansı sponsorun yanına giririk, zibil eləyir. Deyirik danışmayın, yalvarırıq ki, ay fəlakət, sakit dur. Aqsaqqalla Şöşəm özü danışacaq. Çatan kimi bir dənə zırt pırt tırt tutuyor. Sponsor deyir, yox istəmir. Axırda bura gələndə dedi ki, burada bir dostum var imiş dedə, milyar derdi. Hə, dedi bir dənə ona zəng elə, bir dənə ona zəng elə görüşüm. Dedim, hə, yaxşı, qoy bir-iki saat başını. Fəlakət tək buraxmışsan sən? Hə, yox, gədə maşından gəldi, qalın var yerinə. Hə, otuzdurdum, dedim, bir-iki saat bunu buralarda fırlat, biz de dincələk gəlir. Bu sənə deyir ki, maşinlik, onun özü bir mənim başımı pişirirdi ki, gəl gedək, ürsiyyə təzad atılı fərik. Bu deyir, bunda bilsən nələr var. Mən onu yoxlayırdım, mən bilirəm o tələbə deyil. Eşdirsən şöşün.
Bax bu Rafet'in konsertinin afişalarıdır, billboardlarıdır. Ondan sonra nə bilim ha, da bütün mağazinlərin qabağı, nə bilim bütün şəhərin mərkəzi, divarları, zatları hamısını da artıq adama da pul verib şey eləməyək də işlətməyək. Ya o da xərçdir. Ha, özümüz edirik. Özün şəxsən məşğul olursan, uzaqbaşı fəlakətə də tapşırırsan ki, o da gedib sənə kleyə. Kleyə adı verəcəm, deyəcəm da o get kleyə. Hə, hər şey həll olundu da. Bir dənə çox xahiş edirəm. Hə, hə. Siz xahiş edirəm. İmkan varsa mənim bir sinif yoldaşım var, Valera. Aha. Valera bu hələ heç 80 yaşı olmayıb. Yəni cavan uşaqdır, 34-ün dekabr ayıdır. Aha. Nə yaşı var ki onun? Onun şey, imkan varsa bu Rafita axran, maxran belə bir şey işə düzəldək, o da 5-10 manat qazansın. Ay, ay, axsaqqal, o yaşda mən onun nəkər axran düzəldim, hə? Axran işləyir də, indi də stayan şiqdir, maşın axran. Ay, nəticəcidənsin, mən ölmüşəm Rafita. Ay, yaxşı, yaxşı, dur, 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 imkan olsa da. Ay, yaxşıdır da, yaxşı, gelin sponsor axran, hə? Plakatlar zatlarım çox istədiyim. Hər şey yapışdırsan, yüksək səviyyədə, yaxşı? Gəl axsaqqal, bir ikisini də sən yapışdır, hə? Oldu Şəmin, görsək. Oldu, sağ ol. Bak, okul İran, Bakı, İran, Bakı. Hə, Şəmbəli, üç dənə şalvarınız var. Hamısını köynəyə bilsən, sıfarat. Düpbər, düdüyürüz kimi ya. Və soyuq olmaz. Ona bax, xırt xırt eləyək, xırt xırt. Şeşicim bu sana, benden hediye. Ay öpüyorum seni. Selam Azerbaycan, selam İmişli. Nasılsınız? İmişli'de ilk kez konser veriyorum. Şurada Rafet El Roman severler var mı? Ay teşekkürler, teşekkürler. Ben hepinizi kucaklıyorum, bakırıma basıyorum. Teşekkürler İmişli. Arkadaş oradan bir play'e bassana. Hadi eyvallah. Çıkartmadık bu tüçarman haramı oğlum. Ejderi. Ejderi. Kesin tümmüştü bu ejderi tam
takmıymış. Açıkıdan kepkadan geldirmedi. Takmıştık da açıkı kepkası patimdi. Sen niye çıkan kimi zamatan tanıdı? Kapatan kim, telefon atan kim? Dur canım lan, zırmak diye. Kullar kimde de kullar lan. Kullar bende de sana dur diye. Vardır her bir yerde hürmeti, taftışan şaşır felaketi. Yıksın kohumlar, kardeşler, cavanlar, kocalar, taytuşlar. Bam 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 bam, yine min bir olay. Her mevsimde yanar da yaşar da ya da şehirde. ATV de çekti bunu size göre, baksın herkes güle güle. Baş pictures takdim edeceğim. Ben sohbet bizlerden gelir. Baş baş pictures takdim edeceğim. Mahlum aneti verirsin. Satılmır o. Yeah!